Salam əziz 5-ciyilər. Ötən dərslərimizdə biz sizinlə Azərbaycan Xalq Cümhuriyyətinin yaranması, fəaliyyəti, gördüyü tədbirlər haqqında müəyyən məlumatlar almışıq. Bugünkü mövzumuz isə İnqilab yoxsa işğal mövzusudur. Mövzunun qısaca izahına nəzər salaq. Azərbaycan Xalq Cümhuriyyəti 1918-1920-ci illərdə mövcud oldu. Çox qısa ömür sürdü, cəmi 23 ay. Kiçik ömür sürməsinə baxmayaraq, böyük işlər gördü. Qədim dövlətçilik ənənələrimiz bərpa olundu. Azərbaycan adı ərazi anlaşışından yenidən müstəqil dövlət anlaşışına çevrildi. Xalqımız müstəqillik adlı şirin meyvəni dadabildi. Şərqdə ilk dəfə və bəzi Avropa ölkələrindən də daha əvvəl qadınlara seçki hüququ verildi. Ərazi bütövlüyümüz təmin olundu. Erməni quldurlarına qarşı uğurlu mübarizələr aparıldı. Qısa bir vaxtda dünyanın bir sıra ölkələri Azərbaycanın müstəqilliyini tanıdılar. Artıq bayraqlar arasında bizim də bayrağımız dalğalanırdı. Xalqımız gələcəyə inamla baxırdı. Lakin bu uzun sürmədi. Çox keçmədi ki soyuq bir şimal küləyi əsdə ölkəmizə. Bu soyuq şimal küləyi Rusiya idi. Ötən dərslərimizdən öyrənmişik, Rusiya Azərbaycanın şimal qonşusu idi. Rusiya Azərbaycanın müstəqilliyi ilə heç bir barışmaq istəmirdi. Çünki zəngin sərvətləri olan ölkəmizi və əsas da Bakı neftini itirmək istəmirdi. Rusiya öz bayrağındakı ağ rəngi qırmızı rənglə əvəz etmişdi və Azərbaycanı işğal etmək üçün öz planlarını hazırlayırdı. Bu işğal planında yenə də ermənilər önəmli rol oynayırdılar. Ermənilər Sovet Rusiyasından Dağlı Qarabağın onlara verilməsi vədini almışdılar. Elə buna görə də onlar Qarabağda qiyamlar qaldırırdı. Dinc əhalini müdafiə etmək, soyqırımın qarşısını almaq üçün Azərbaycan ordusu Qarabağa göndərildi. Buna görə də ölkənin şimal sərhədləri müdafiəsiz qaldı. Bundan istifadə edən işğalçı 11-ci Sovet ordusu Azərbaycan sərhədlərini pozaraq şimaldan torpaqlarımıza hücum etdi. Xəritədə siz həmin yürüşün istiqamətini görürsünüz. 1920-ci il aprelin 27-sində Sovet Rusiyasının 11-ci ordu hissələri Azərbaycan sərhəddini keçdilər. Bu işğalçı ordunun məqsədi bütün Azərbaycanı işğal etmək idi. Lakin işğalçılar öz məqsədlərini gizlədirdilər. Quya inqilab etmiş Azərbaycan xalqına köməyə gəldiklərini bildirirdilər. Lakin bu inqilab deyildi. Bu bir işğal idi. Xalq öz müstəqilliyini heç kimə hədiyyə etmək istəmirdi. Rusiyanın Azərbaycanın şimal sərhədlərini pozması növbəti dəfə işğal demək idi. Əziz şagirdlər, gəlin inqilab sözünün mənasına baxaq. İnqilab dövlət quruluşunun dəyişdirilməsi, əsaslı dəyişiklik aparılması deməkdir. Lakin biz Sovet Rusiyasının Azərbaycanla münasibətinə heçcür inqilab adı verə bilmərik. Rusiya Azərbaycan Xalq Cümhuriyyətinin parlamentinə hakimiyyəti təhsil etmək tələbi verdi. Parlament nahaq qanun tökülməməsi üçün hakimiyyəti bolşeviklərə təhvil verməyi qərarı aldı. Azərbaycanın müstəqilliyinin qorunması, milli ordunun saxlanılması və digər şərtlərlə hökumətimiz təslim olmağa məcbur oldu tezliklə Rusiya tərəfindən bütün Azərbaycan işğal edildi. Müstəqil dövlətçiliyimiz yenidən itirildi. Lakin Azərbaycanın igid oğulları milli ordumuzun əskərləri, zabitləri bu işğalla barışmaq istəmirdilər. Onlar Rusiyaya qarşı tez-tez silahlı isyanlar təşkil edirdilər. Bu isyanlardan biri də Gəncədə baş vermişdi. Gəncədəki üsyanı milli ordunun zabitləri başçılıq edirdi. Onlar qəhrəmancasına mübarizə aparırdılar. Lakin qeyri-bərabər döyüşdə üsyançılarımız məğlub oldu. Qəhrəman Gəncə yenidən yadellilər tərəfindən işğal edildi. Beləliklə 1918-ci ilin 28 mayında qurulan Azərbaycan Xalq Cümhuriyyəti 1920-ci ilin aprel ayında Sovet Rusiyası tərəfindən süquta uğradı. Əziz şagirdlər. Ekranda sizə belə bir maraqlı tapşırıq verilib. Doğru və ya yanlış? Ekrana çıxan ifadələrə, cümlələrə diqqətlə fikir verərək biz həmin cümlələrin doğru və ya xud yanlış olduğunu birgə müəyyən edəcəyik. Gəlin işləyək. Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci ildə suquta uğradı. Doğrudur yoxsa yanlış? Əziz şagirdlər, Əgər mövzuda diqqətli olmusunuzsa, bu ifadənin yanlış olduğunu biləcəksiniz. Çünki Azərbaycan Xalq Cümhuriyyəti 18-ci ildə deyil, 1920-ci ildə suquta uğrayıb. Deməli, bu ifadə yanlışdır. Rusiya sərhədlərimizi cənub istiqamətindən pozdu. Xəritədə diqqətli olduğunuzsa, qeyd etdik ki, Rusiya Azərbaycanın şimal qonşusudur. Ona görə də sərhədlərimizi şimal istiqamətindən pozub. Deməli bu ifadə də yanlışdır. Azərbaycan Xalq Respublikasının Rusiya tərəfindən sərhədlərinin pozulması inqilab yox, işğal idi. Mövzub boyunca da qeyd etdik ki, Rusiya Azərbaycan sərhədlərini qanunsuz olaraq pozdu və bu Azərbaycanın işğalı demək idi. Deməli biz bu ifadəni doğru qutusuna yerləşdirəcəyik. Azərbaycanı işğal etmək üçün Sovet Rusiyasına Ermənilər kömək etdi. Bəli, mənfur düşmənlərimiz Rusiyaya kömək etdilər. Onlar Rusiyadan Qarabağ-ı istəmişdilər. Rusiyada onlara Dağlıq Qarabağ-ı vəd vermişdi. Deməli, bu ifadədə Ermənilərin Rusiyaya kömək etməsi Doğrudur. Ekranda siz ifadələrin doğru və ya yanlış olduğunu, tapşırığı düzgün və ya xəta işlədiyinizi görə bilirsiniz. Parlament nə haqqan tökülməsini istəyirdi. Məvzuda qeyd etdik ki, Azərbaycan Xalq Cümhuriyyəti parlamenti insanların nə haqq-qərə qırığına getməsini, nə haqqan tökülməsini istəmirdi. Məs elə buna görə də məcburiyyətdən hakimiyyəti ruslara, bolşeviklərə təhvil verdilər. Deməli bu ifadə yanlış ifadədir. Bu ifadəni yanlış qutusuna yerləşdirəcəyik. Davam edək. Rusiya 1920-ci ildə Azərbaycanda hakimiyyəti inqilab yolu ilə dəyişdi. Uşaqlar, qeyd etdik ki Rusiya Azərbaycan fərhadlərini qanunsız olaraq pozmuşdu və o bu hərəkəti ilə inqilab deyil İşğal ol Açmışdır. Azərbaycan Xalq Cümhuriyyəti hökuməti də məcburiyyət qarşısında hakimiyyəti ruslara təhvil vermişdi. Deməli, inqilab deyil, işğal idi. Burada verilən ifadə yanlışdır. Azərbaycan Xalq Cümhuriyyəti 1918-1920-ci illərdə mövcud olmuşdur. Bu doğru ifadədir. Gəncə isyancıları Rusiya üzərində qələbə qazandı. Qeyd etdik ki, Rusiyaya qarşı müxtəlif bölgələrdə isyanlar oldu. Bu isyanlardan biri də Gəncə isyanı idi. Lakin qeyri-bərabər döyüş olduğu üçün isyancılarımız məğlub olmuşdu. Yəni qələbə qazanmamışdı. Deməli bu ifadə yanlışdır. Növbəti davam edirik. Azərbaycan Xalq Cümhuriyyəti 1920-ci ilin aprelində süqut etdi. Qeyd etdik ki, Rusiya sərhədlərimizi aprel ayının 27-sində pozaraq Azərbaycan Xalq Cümhuriyyətini süquta uğratdı. Deməli, bu ifadə doğrudur. Rusiyaya qarşı isyan Gəncədə baş vermişdi. Az öncə də qeyd etdik ki, bəli, Gəncə üsyanı baş verdi və bu üsyan Təəssüflər olsun ki, məğlub oldu. Deməli, doğru ifadədir. Parlament qanunverici orqandır. Öncəki dərslərimizdən də öyrəndiyimiz kimi, parlament qanunverici orqan adlanır. Deməli, ifadə, yəni cümlə doğrudur. Davam edək. Azərbaycan Xalq Cümhuriyyətinin şimal qonşusu Sovet Rusiyasıdır. Məhz suda da qeyd etdiyimiz kimi, Rusiya Azərbaycanın şimal qonşusuydu və ilə sərhədlərimiz də məhz şimal istiqamətindən polzu. Deməli, şimal qonşusu ifadəsi, yəni bu cümlə düzgündür. Doğru. Buradan biz işlədiyimizin, keçəsinin doğru, keçəsinin yanlış olduğunu da görə bilərik. 12 sualın 12-sinə də doğru cavabı verdik. Əziz şagirdlər, siz bu tapşırığı sərbəst işləmək istəyirsinizsə, tapşırığınızın linkini də mən dərsin sonunda yerləşdirəcəm. Boş vaxtlarınızda daxil olaraq işləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.